Ukrayna Silahlı Qüvvələri işğalçı Rus ordusunun Zaporojye Atom Elektrik Stansiyasının yaxınlığında yerləşən mövqelərinə zərbə endirib. Məlumatı Ukrayna Baş Kəşfiyyat İdarəsi yayıb. Kamikadze dronundan istifadə edən Ukraynalı döyüşçülər düşmənin hərbi şəhərciyini və döyüş texnikasını, o cümlədən zenit qurğularının yerləşdirildiyi maşınları və qrad qurğusunu məhv edib. Zərbə nəticəsində 3 işğalçı öldürülüb, 12-si yaralanıb.